İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi tərəfindən Azərbaycan Respublikasında qida təhlükəsizliyinin təmin edilməsinə dair 2019-2025-ci illər üçün dövlət proqramının 2020-ci il üzrə nəticələrinə dair monitoring və qiymətləndirmə hesabatı hazırlanıb. Burada qiymətləndirmə hər bir tədbir üzrə görülən işlər əsasında deyil, aparılan fəaliyyətlərin hədəflənən nəticələri yaratması və gözlənilən təsirlərin ölçülməsi əsasında aparılıb. Ərzaq təhlükəsizliyi tək ərzaqın mövcudluğu deyil, həmçinin o ərzaqın əlçatan olmasıdır, yəni hər bir vətəndaş üçün əlçatan olmasıdır, eyni zamanda sabit şəkildə mövcud olmasıdır ki, ölkənin bütün ərazilərində ərzaq olmalıdır, yəni tək Bakıda yox, bütün ərazilərdə ki, Azərbaycanda bu təmin edilir, ölkənin bütün ərazilərində ərzaq var, əlçatandır və sabit şəkildə təmin edilir. Ən mühümüsə onun keyfiyyət məsələsidir ki, qida keyfiyyətli olmalıdır, sağlamlıq üçün hər hansı bir mənfi təsiri olmalı deyil ki, və bu 4 komponent Azərbaycanda təmin olunduğu üçün son 7 ildə qlobal ərzaq təhlükəsi indeksində də Azərbaycan ən çox mövqeyini yaxşılaşdıran ölkələrdən biridir. Məhz qida təhlükəsi agentliyi yaranandan sonra qida keyfiyyəti üzrə bu indeksdə Azərbaycanın mövqeyi 12 pillə yaxşılaşmışdı və bizim hədəfimiz daha önədir. Çünki qida təhlükəsizliyi ilə bağlı müddialarda, strateji yol xəritəsində də əksini tapıb ki, Azərbaycan qarşıdakı illərdə dünya üzrə ilk 40-lığa düşməlidir bu istiqamətdə. Qlobal ərzaq təhlükəsi indeksində hazırda mövqeyimiz 56-cı pillədədir, amma ilbəil biz bunu yaxşılaşdırırıq. Eyni zamanda əsas icraçı qurumların reytingi hər bir qurum üzrə müvafiq ildə qiymətləndirilən tədbirlərin qiymətləndirilməsi əsasında müəyyən edilib. Bu ilk dövlət proqramıdır ki, sadəcə tədbirin icra edildiyi yox, həmin icra etmə ölkə üçün hansı nəticələr yaradır, o qiymətləndirilir. Və bu da həm də nəticə əsaslı büdcə sisteminin tətbiqinə keçidin bir komponentidir. Bilirsiniz ki, həm də strateji yol xəritəsində nəticə əsaslı büdcənin tətbiqi nəzərdə tutulur. Dolayısıyla bu dövlət proqramında adım çəkilən nəticə indikatorları artıq görülmüş işlərin yaratdığı nəticələri göstərir. Sadəcə hansısa tədbir icra olunub yox, həmin tədbir deyək ki, ixrac potensialını artırıb, heyvan xəstəliklərinin azaldı, qida zəhərlənmələrin azaldı və s. Yəni, bir sıra tədbirlər var ki, onlar görülür, amma əsas məqsəd tədbirin özü deyil, əsas məqsəd onun yaradacağı nəticədir və əhali üçün istehlakçı üçün də məhz o nəticələr maraqlıdır. Qeyd edək ki, müvafiq hesabat hazırlanarkən dünya təcrübəsi araşdırılıb və bir sıra ən yaxşı təcrübələrdən, o cümlədən Dünya Bankının, İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının, BMT strukturlarının və digər beynəlxalq təşkilatların nəticə əsaslı monitoring və qiymətləndirmə sahəsində əldə olunan nailiyyətlərindən geniş istifadə edilib.